Dilər natiq isaq, hara apardın adamı, hekaya. Of, ayağım yenə çuxura düşdü. Hər dəfə bu yerə gələndə eyni hal təkrarlanır, deyə dəli şərəf deyindi. Bir əli belində, bir əli başında yırğalanaraq ayağını dartıb o qədər də dərin olmayan çuxurdan çıxardı, deyinirdi hələ. Eşşək palçığa bir dəfə batar, sən şərəf 10 dəfə batırsan. Yox, yox, 15 dəfə. Ay səni, bu dınq dınq, işləmirsən ki, düzəməli işimizi bilək, deyə sağ əlini büküb başının ortasını yumruqladı. Rəssamın emalatxanasına gəlib çatmışdı. İçəri keçdi. Salam kalamsız, indi nə hoqqa düzəldirsən, Asənan, deyib cavab gözləmədən ayaqlarını bir-birinin üstünə aşırmış şəkildə yumşaq divana sərələndi. Sənan çiyinin üzərindən dönüb qonağına baxdı, gülümsünərək. Xoş gəlmisən, Şərif, dedi. Şərəfgilin yaşadıqları qəsəbədə Sənan çox yaxşı rəssam kimi tanınırdı. Əla portretlər çəkərdi. Emalatxanasının yerləşdiyi məhəllədə çox adamın rəsmini çəkmişdi. Əlinə fırça aldısa, solub boya ilə kətanın üzərində mükəmməl bir lövhənin təsvirini qurmaq onun üçün adi bir iş idi. Hələ hamının dəli şərəf kimi tanıdığı, onun şəri dediyi şərəfin də ürəyini gözəl bir portreti ilə sevindirmişdi. Ancaq son vaxtlar portret işləməyə həvəsi yox idi. Elə istəyən də olmurdu heç. Onun içində qabiliyyətini daşlar, taxtalar üzərində maraqlı təsvirləri çəkməklə sınamağa başlamışdı. İnsafən əl işlərinin əksəriyyəti sevilərək alınırdı. Elə qəsəbənin cəmatının ard-arda gələn sifarişləri onu bu işi görməyə daha çox həvəsləndirirdi. Dəli Şərəflə dostluğu da elə o portretdən sonra başlamışdı. Bir dəfə Sənan emalatxanasını səliqəyə salmaq, təmizlik işləri aparmaq üçün səhər tezdən açdı. Bir də gördü ki, qapıda təxminən 43-44 yaşlarında səliqə ilə geyinmiş, nur üzlü bir xanım dayandı. Üzünə baxsaydın, heç deməzdin ki, Allahın bu gözəllikdə olan əsərinin pislik pozğunluğu ola bilər. Buyurun, xanım, nə lazımdır? Nə xanım, ə? Özü yığışdır. Şərəf xanım kəlməsini Sənandan özünə edilən təhqir kimi qəbul etmişdi. Sənanın ona dikilən təəccüblü baxışlarından daha da hikkələnmişdi. Nə var, ə? Nə gözünü döyürsən? Eşdim hamının şəklini çəkirsən. Gəldim ki, məni də çəkəsən. Rəssam oğlan bu qəribə davranışlı xanımla ötəri söhbətdən sonra başa düşmüşdü ki, onun ruhi problemləri var. Emalatxananı suya edən Şərəf daha sonralar onun dostu və həmsöhbətinə çevrilmişdi. İndi işli-işli Şərəfin diqqətini öz üzərində olduğunu görürdü. Sözlü adam oxşuyursan, Şəri, dedi. Dəli Şərəf gözlərini zillədiyi nöqtədən ayırmadan soruşdu. Mənə Ağdamın xəritəsini çəkə bilərsən. Ağdamın xəritəsini? Hə, elə çəkəsən ki, kəndlərimiz, otlar, güllər, bulaqlar olsun orada. Toylar da olsun, ha. Bir də ki, məni çək, hər yerdə olun. Şəri, mən heç xəritə çəkməmişəm axı. Amma sənin xətrini nəs eləməyə çalışaram. Bilirsən, yuxuda görmüşəm, ey Sənan, ürəyim pis olur. Eh, nə bilim, ey? Dəli Şərəf dolan gözlərindən axan yaşını köynəyinin qoluna hopdurub burnunu çəkdi. Necə görmüsən, nə görmüsən? Sənan Şərəfi danışdırıb, ürəyinin boşalmasına kömək etmək istədi sanki. Hə, qoy deyim də, gördüm ki, bir axsaqqal kişidir, əlində tarixə aid kitab vərəqləyir. İki kitab da, Sənan. Aha, aha demə, qulaq az. Hə, birdən Ağdam sözü yazılan səhifə çıxdı. Sevincimlə nə tər qışqırdımsa, Sənan, kişi qorxu deyim məndən. Mənə dedi ki, sən haranı görmək istəyirsənsə adını çağır, kitabda görünəcək. Mən tarix kitabına boylanıram. Qorxurdum ki, birdən o kişi deyən olmaz.
Sənan maraq içində dəli şərəfi dinləyirdi. Həm danışdığı yuxunun, həm də şərəfin ağıllı adamlara məxsus cümlələri düşünə-düşünə qurması onu təəccübləndirmişdi. Hə, sonra şəri, sonra. Mən pıçıltı ilə çağırmağa başladım. Hey, əfətli! Hey, qaradağlı! Hey, Yusif canlı! Dedikcə vərəqlərin içindən kətlər görünməyə başladı. Mən yenə çağırdım. Sarıcalı, Mərzili, Göytəpə, Xıdırı. Hamısının şəkli gəlirdi. Amma güllərinin, torpağın şehli qoxusunu qoxumadım Sənan. Sən şəklə baxmışsan da, qoxuları necə duya bilərdin şəri? Sənan qrafindən bir stəkən su süzüb şərəfə uzatdı. Al iç, həycanlanma. Yox, içmirəm. Hə, sağ ol. Ver içim, sağ ol Sənan. Ver içim. Sonra nə gördün? Sənan soruşdu. Sonra mənə dedi ki, əlini kitaba qoy. Gözlərini yum. İstədiyin hər yeri görəcəksən. Mən sevincimdən onun dediyini elədim. Əlimi kitaba qoydum. Gözümü yumdum və çağırmağa başladım yenə. Novruzlu, cinli, kolanı, qiyaslı, seyidli, ət yeməzli. Hamısını gördüm Sənan, hamısını. Qohumlarının kətlərini də gördüm. Sarhacılını da, kəngərlini də, güllücəni də, şıxbalını da, mahrızlını da. Hər yeri. Bilirsən Sənan, mənim nənəmin Abdal Gülabusunu, damcı bulağını, şax bulağı gördü mü? Sonra öz evimizə yaxın olan kəhrizdən su içdim. Oh, xay dedim. Sənan, elə sevinirdim ki. Sənan şərəfin yuxuda gördüklərini yaddaşında bu qədər təmiz saxlamasına, tək-tək sıralamasına heyrət elədi. Bəs sonra nə oldu? Hə, mən bulağın ətrafında olan çiçəklərdən qoparmaq istədim. Heç olmasa bir çiçək, bir avuç su götürmək istədim. Amma o kişi mənim əlimə möhkəmcə vurub, birdən qeyb oldu. Sonra mən, hey, hara apardın ağdamı, deyə qışqırdım. Öz səsimə yuxudan ayıldım, Sənan. Çox ürəyim ağrıdı, çox ağladım, çox. Şərəf hönkürtü ilə ağlamağa başladı. Sənan da körəlmişdi. Dəli Şərəfi sakitləşdirib dedi. Ağlama Şəri, söz verirəm, əgər xəritəni çəkə bilməsən, mütləq Ağdamı xatırladan bir pay alacaqsan məndən. İndi dur get, anan yaşlı adamdır, narahat qalmasın səndən ötürü. Hə, yaxşı, deyib Şərəf göz yaşlarını sağ əlinin arxası ilə sildi. Yarımçıq qalmış suyun içib ayağa qalxdı. 2-3 gün idi ki, Dəli Şərəf emalatxana tərəfə hərlənmirdi. Sənan öz-özünə deyirdi. Görəsən Şəriyə nə olub? Başına nə gəlib qızın? Sənanın gözləri hey onu axtarırdı. Hər gün onu ziyarət edən dostunun birdən-birə yoxa çıxmasından narahat qalmışdı. Emalatxanasından 50 metr məsafədə yerləşən qəssab dükanına gəldi. Dükanın sahibi Sarı dayı, Dəli Şərəfgillə eyni binada yaşayırdı. Sarı dayıya sarışın olduğu üçün Sarı dayı deyirdilər. Əsl adı isə Səttar idi. Sarı dayı antrikodları baltası ilə doğrayıb salafanlara yığırdı. Sənanı görəcək, xoş gəldin, abala, gəl, nəvələrin payını hazırlayıram, keç içəri, dedi. Yox, Sarı dayı, gəlmirəm, Şəridən nə xəbər, görünmür buralarda. Hə, Dəli Şərəf. Dünən təcili yardım gəlibmiş üstünə. Həyətdə arvatlar danışırdılar. Anası deyirmiş ki, 3-4 gün bundan əvvəl bir yuxu görür. Ağdamı gördüm. Yuxuda torpağıma getdim deyib, öz-özünü həlak edib qız. İndi də düşüb yorğan döşəyə. Sarı dayı alnında pıçırlanan təri boynundan astığı dəsmalla qurulayıb əlavə etdi. Neyəsən, abala? Bəxtsizinki gətirməyəndə gətirmir də. Sənan Şərəfə görə kədərləndi. Sarı dayı, Şərəf niyə olub? Bəlkə sən biləsən, o gözəllikdə qız niyə dəl olsun axı? Nə bilim, abalı, o vaxt Ağdamdan cəmatı çıxardanda olub. Qaça-qaçda hamı maşınlara doluşanda yıxıblar onu. Günlərlə özünə gəlmir. Burada, Bakıda aparmadıqları yeri olmadı. Beyni silkələnmişdi.
sonra da yavaş yavaş başı bozuldu. Sənan iş yerinə gəldi. Şərəfi görmək istəyirdi. İnternetdən Adama aid video və şəkilləri axtarıb, hamısını tək-tək incələdi. Ən məşhur yerlərini çıxardıb divardan asdı. Fırçasını əlinə alıb, işə başladı. Elə bil, kətan üzərində işləyən əli barmaqları deyil, ürəyi idi. Gecənin yarısına kimi rəsmin üzərində işlədi. Ona, dostu dəli şərəf edəcəyi hədiyə hazır idi artıq. Səhərin açılmasını səbirsizliklə gözləyirdi ki, şərisini gedib evlərində yoxlasın. Onu xəstə halında ziyarət edib hədiyəsini bağışlasın. Səhərə kimi Sənan yata bilməmişdi. Qəribə bir hal yaşamışdı. Ona elə gəlmişdi ki, dəli şərəfin yuxusuna gələn o kişi onun otağındadır. Şərisi üçün çəkdiyi şəkilləri zorluğundan alıb aparırdı. Gözlərini çox yorğun və halsız açan Sənan, çarpayısından qalxmadan həyəcan içində ilk olaraq şərəf üçün çəkdiyi şəklə baxdı. Yerində gördü deyə ürəyi rahatladı. Sənan Şərəfgilin həyətinə gələndə çoxlu adamın toplaşdığını gördü. Həyətdə oynayan uşaqlardan birinə yaxınlaşıb, Şərəfgilin evlərinin hansı blokda olduğunu soruşdu. Bu adamlar elə onlara gəliblər, əmi. Dəli Şərəfin halı yaxşı deyil. Heç neçə gündür, deyən oğlanın sözü ağzında qaldı. Sənan iti addımlarla pilləkənləri qalxdı. Şərəfgilin qapısı açıq idi. İçəridə olan arvadlar həyəcanla o yan bu yana gedirdilər. Xanımlardan birini səsləyib, mən Şərəfi görmək istəyirəm, dedi. Sənan içəri keçdi. Şərəfi onu görüb kövrəldi. Başını yastıqdan qaldırdı. Güclə onun adını çağırdı. Sənan. Sənan dəli Şərəfi görüb dəhşətə gəldi. Bu günlər ərzində onun içərisi arıqlayıb nə günə düşmüşdü. İlahi. Gözlərinin altı qapqara olmuşdu. Sənan çəkdiyi rəsmi ona göstərdi və dedi. Bax, Şəri, bu çörək müzeyidir, bu cümə məscididir, bu qutlu Musa türbəsi, xaçın, xarqay çayları. Amma dostu onu dinləyəcək halda deyildi. Ağır-ağır dilləndi. Sənan, bu gecə o ağ saqqallı kişi yenə mənim yuxuma gəldi. Amma tarix kitabını gətirməmişdi. Çox zalım, qəddar idi bu dəfə. Gördüm ki, sən bu şəkli gətirmirsən, onu da aparır. Amma indi sən gətirdin ağdamımı. Dəli Şərəf sudanmış əlini rəsmin üzərində gəzdirdi və zorla bir cümlə dedi. Mən ağdamsız ölmək istəmirəm, Sənan. Sənan öz gördüyü yuxusunu xatırladı. Şərəfin söylədikləri ilə öz yuxusundakı oxşarlıq köksünə bıçaq batmış kimi ağır yükləndi. Gözlərindən damlayan yaşı ondan gizlətmək üçün üzünü yana çevirdi. Boğazında düyünlənən qəhəri udub, Şərəfin əlindən möhkəmcə tutub dedi. Elə demə, Şəri, niyə görmürsən ki, biz Ağdama səninlə birgə gedəcəyik? O mənfurlardan torpaqlarımızın hamısını alacaq. Yox, Sənan, əgər mənə nəsə olsa, sən mütləq ged Ağdama. Bax, mütləq ged, ha, yaxşımı? Şərəfin əli Sənanın əlindən çıxıb sürüşdü. O, ağır-ağır nəfəs alırdı. Sənan bu mənzərəyə dözə bilmədi. Ehmalca əlib qızın alnından öpdü. Ayaqlarını sürüyə-sürüyə otaqdan çıxdı. Şərəf dinlərindən emalatxanaya gəlinə kimi onun söylədiyi sözləri dəfələrlə düşüncəsində səsləndirib dinlədi. Gözünün yaşı sel kimi süzülürdü yanağından. Səhərini Sənan acı bir xəbərlə açdı. Sadiq dostu, sirdaşı Şərəfi onu, doğmalarını tərk etmişdi artıq. Dəli Şərəf doğma vətəninin həsrətinə dözməyib, dünyasını dəyişmişdi. Sənan Şərəfin portretini sinəsinə sıxdı. Dizləri üstə yerə çöküb, ürək ürpədən bir hönkürtü çəkdi.